Qurbanlıqlarımız maşına yüklənir, Əli qardaş 3 dənə qurban alır, yüklənir maşına inşallah sabah əsgərlərimizə kəsiləcək. Ümumilikdə 6 dənə qurbandır, 3 dənəsini Əli qardaşımız alıb, 1 dənəsini Nadir Əliyev adında bir qardaş göndərdi, onun adını aldıq. 2 dənəsində İmran adında bir qardaşımız. Ümumi 6 dənə qurbandır. Birini kəsmişik. 5-ində diri aparıb salıb orada kəsəcəyik. Yox, heç olmasa bu tenti çəkərik aşağı, tentdən tullanma. Artıq üçüncü. Qoyun deyirsən, tullandı. Bir dəfə Qazaxıstana aparıblar, bir dənə Sepkadan tullandı, qanıcımızı böyle şey. Özünüzə problem edin. Hə, bu dördüncü qurbanımız. O kəsiləni hara qoyasınız? Qabağa yoxsa? Qoyunun biri kəsilib də. Yox, yox, hazırdır. Büküb, klyonkuya büküblər də. Bu da 5-ci qurbanımız inşallah. Allah qəbul eləsin. Sabah əsgərlərimizə kəsəcəyik. Hadrut qəsəbəsindəyik. Bugün burada Zəhvə şəhidlərinin xatirə kompleksi açılışı oldu. Açılışda iştirak elədik. Dəmir yumruq abidəsi və 974 şəhidimizin adı həkk olunmuş xatirə kompleksi. Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Allah müzəffər ordumuzu Müzəffər Ali Baş Komandanımızı qorusun. Səsin düşəcək.
Gözəl mənzərədir. 24 iyun 2021-ci il Əli Vladi Cavşoğlu'nun Əli Vladi Süleymanoğlu'nun göndərdiyi qurbanı Hadrutda əskərlərimizə kəsirir. Allah qəbul eləsin. Evet, Nadir'in kurbanıdır. Allah kabul eylesin. Kardeşler kestiler. Hadrut Səhəri 21. Allah kabul eylesin. 24 iyun 2021.